Qeyaldasız Azəri Qaz İstehsalat Birliyi yanında İctimai Şuraya seçkilərin ikinci mərhələsi keçirilir. Xatırladım ki, seçkilərin birinci mərhələsi aprel ayının 30-unda keçirilmişdi və hazırda da bulletenlərin sayılma mərhələsidir ki, seçki komissiyasının sədri Ruslan Atakişiyev bu barədə daha ətraflı məlumat verəcək. Qeyd edək ki, Azərbaycan Respublikası İctimai İştirakçılıq haqqında qanuna müvafiq olaraq Azəri Qaz İstehsalat Birliyinin yanında 2 illiyinə İctimai Şuranı təsis olunub. Bununla bağlı olaraq da 17 nəfər yəni öz namizədliyini təqdim eləmişdir. Və 71 yəni seçici isə namizədliyini təqdim edərək həmin prosesdə iştirak etmək istəyir. Ümumilikdə belə deyək ki, namizədlərdən 17 nəfərdən 5-i yəni öz nümayəndəsini göndərmişdir seçki prosesi üçün. 12 nəfər isə özü səs verəcəyinə görə 12+71 bizim 83 seçicimiz bugünlərin var. Qeyd edək ki, 30 aprel 2021-ci il tarixində seçki keçirilmişdir. Həmin dövrdə namizədlərdən heç biri lazım olan, yəni 50% səsi toplamamışdır. Buna görə də bu günlərin 7 may tarixində ikinci səs vermə həyata keçirilir. Bugünkü səs vermə nəticəsi belə olacaqdır ki, sadə səs çoxluğundan ilk 11 nəfər İctimai Şuraya seçilmiş sayılacaqdır. Ona görə də bu günlərin seçki prosesi sonunda biz artıq İctimai Şuranın tərkibi, tam tərkibi haqqında müfəssəl məlumatı əldə etmiş olacaq. İndi isə seçki prosesinə bağlı olaraq hörmətli komissiya üzvləri, müşahidəçilər və digər iştirakçılar zəhmət olmasa tanış olun. Deməli, bizim qutumuz boşdur. Şəffaf qutudur. İçərisində də heç bir şey yoxdur. Biz bunu sürgüşləyirik. Dörd tərəfdən, rəhmət olması kömürlədir. Dörd tərəfdən sürgüşlanacaqdır. Bu sürgüşda sadəcə olaraq, belə deyək ki, seçki bitdikdən sonra həmən sürgüşda xüsusi metoddan açılacaqdır. Və biz akt tərtib olunmuşdur. Həmin aktı da komissiya üzvləri sonda, belə deyək ki, təsdiqləyəcəklər ki, həqiqətən də bu günlərin yəni səs vermə yeşiyi həm şəffafdır, içərisində bir şey yoxdur və o cümlədən də tam şəkildə sürgüşlanmışdır. Buyurun, zəhmət olmasa. Bəli, artıq kip bağlanıbdır və seçici də belə deyək ki, öz bülletini bura sala biləcəkdir. Biz indi bülletenləri sayacağıq. Bülletenlər burada 4 hissəyə bölünmüşdür. Sadəcə olaraq, yəni ki, rahatlıq köməklədi zəhmət olmasa. Və əvvəldən məlumat verək ki, bülletenlərdə yəni səs verənlərin, yəni namizədlərin siyahısına uyğun olaraq burada hamısı göstərilir və bizim bir yeniliyimiz də var ki, bülletenin kəsilmə hissəsində, yəni ki, onun kəsiləcək hissəsindəki hamısı nömrələnibdir, əsas hissədən kötüklə. Bu da ona görədir ki, ekspertiziyaya ehtiyac yarandığı təqdirdə həmən o nömrələnmiş bloqla kötü hissəsini müqayisə eləyə bilək. İndi biz sayacağıq, burada 83 dənə bizim bülletenimiz olmalıdır. Dediyimiz kimi, 71 yəni səs vermədə iştirak etmək istəyən namizədlər, 12 nəfər isə yəni İctimai Şura öz namizədini vermiş şəxslərdir ki, onlar nümayəndə təqdim etməyiblər. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19, 20, 21, 22, 23, 24, 25, 26, 27, 28, 29, 30, 31, 32, 33,
34, 35, 36, 37, 38, 39, 40, 41, 42, 43, 44, 45, 46, 47, 48, 49, 50, 51, 52, 53, 54, 55, 56, 57, 58, 59, 60, 61, 62, 63, 64, 65, 66, 67, 68, 69, 70, 71, 72, 73, 74, 75, 76, 77, 78, 79, 80, 81, 82, 83. Hamısı nömrələnir, hamısı seçici sayına müvafiqdir. Və biz bunu təqdim edəcəyik. Bir günlərim saat 11:00-da seçki prosesi başlayır. Saat 16:00-da isə seçki prosesi bitəcəkdir. Və sonda isə sayım həyata keçiriləcəkdir. Buyurun, uğurlar olsun bütün namizədlərə də, seçicilərə də. Bütün komissiya üzvlərinə xahiş edir ki, öz yeri tutasınız və ilkin olaraq da bu aktı da qol çəkirik. Gəldi, rəhmət olun. Azərqaz İstehsalat Birliyi yanında İctimai Şuraya seçkilərin ikinci mərhələsi artıq başlayıb və 16:00-a qədər davam edəcək. Xatırladım ki, seçki prosesinə 2021-ci ilin fevral ayının 16-sından başlanılıb və İctimai Şuraya üzv olmaq istəyən namizədlərin qeydiyyatı isə mart ayının 19-una dək davam edib. Bir daha qeyd edim ki, İctimai Şuraya ikinci mərhələsi keçirilir seçkilərin və seçkilərin birinci mərhələsi aprelin 30-unda keçirilmişdi. Bizim çatdıracaqlarımız hələlik bu qədər. Sizsə ölkədə və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə, mütləq şəkildə realın efirini izləməkdə qalın.